Salam, hər vaxtınız xeyirli olsun. 2024-cü il 2 iyun tarixli keçirilən biologiya qəbul imtihanı qaldığımız yerdən izahına davam edirik. Situasiyalar qalmışdı, situasiyaların izahını verəcəyim indi. Demək, sizə təqdim olunmuş situasiyanı diqqətli oxuyun. Burada verilmiş məlumatlardan istifadə edərək 28-30 sayılı tapşırıqları cavab vərəqində yerinə yetirin. Cavab vərəqində yazılanları xüsusilə yazmalıydıq bura. Və nəzərə alın ki, hər tapşırıqda alınan nəticə həmin situasiya ilə bağlı növbəti tapşırıqlarda istifadə oluna bilər. Yəni, bu qaydada istifadə ediblər suallarımızı. Xəstə insanı müayinə edən həkimlər onun vəziyyətinin orta ağır olduğunu nəzərə alıb, bir ağciyərlərinin çıxarılmasına qərar verdilər. Demək, xəstə imiş, müayinə ediblər və bunun bir ağciyərini çıxardıblar. Əməliyyat icra olunduqdan bir müddət sonra xəstənin vəziyyəti stabilləşməyə başlayıb. Xəstənin ağciyərinin birini götürübdülər. Xəstə də sağalıb, stabilləşibdir, vəziyyəti də düzəlibdir. Belə bir sualımız vardı bizim və burada biz bunu izah eləməyə çalışacağıq. Görək nə olur. Birinci deyil, cavab vərəqində verilən cədvəli tam olayın. Cavab vərəqində nə verilibdir? Bunu bilmədiyim üçün, ona görə bu sualı boş saxlayacağım. İkinci sualımı bilirik. Əməliyyatdan sonra xəstədə böyük qan dövranı ürək boşluğu ilə bilavasitə əlaqələndirən damarların sayının, kiçik qan dövranı ürək boşluğu ilə bilavasitə əlaqələndirən damarların sayına nisbətini müəyyən edin. Cavabınızı qan dövranlarına müvafiq olan damarların adını qeyd etməklə əsaslandırın. Tamam, bizim situasiyamızda bir cavab vərəqində qan damarlarını deyirdi və biz bunları tapmalıydıq. Biz belə bir iş görürük. Kiçik qan dövranı, baxın, kiçik qan dövranı. Normalda neçə damar birləşir burada? Hansı damarlardır? Bir dənə damarla başlayır, ağciyər kötüyü ilə başlayırdı. Hansı damarla bitirdi? Dörd dənə damarla bitirdi. Ağciyər venaları ilə bitirdi. Ağciyər kötüyü də sonradan 2 dənə ağciyər arteriyalarına ayrılırdı. Böyük qan dövranı necə olurdu? Böyük qan dövranı. Neçə damarla başlayır? Bir damarla başlayırdı və burada 2 damarla bitirdi. Mən qan dövranı haqqında video yerləşdirmişəm. YouTube kanalımda vardı. Özüm çəkmişəm ürəyin şəklini və kitabda olan şəkil üzərində izah eləməyə çalışmışam. Az dəyişdirmişəm. Çünki elə həmin test düşər birdən, uşaqlar daha yaxşı yazsınlar deyə. Burada deməli bir damar başlayır aorta böyük qan dövranı. İki damarla bitir, biri yuxarı boş venadır, biri də aşağı boş venadır. Yuxarı boş vena qollardan, boyundan, başdan qanı gətirirdi. Aşağı boş vena isə digər daxili orqanlardan, yəni döş boşluğu, qarın boşluğu orqanları, eyni zamanda ayaqlar ətrafımızdan, çanaq boşluğundan qanı gətirirdi. Cəmi ürək neçə damar birləşib? Bunları cəmləsəz əgər 1, 4, 5 olur, bu da 3 olur, 8 dənə damar birləşibdir. İkisi arteriya damarıdır, biri ağciyər kötüyü, biri aortadır. 6-sı isə vena damarıdır. 4-ü ağciyər venası, 2-si isə yuxarı və aşağı boş vena. Bizdə belə bir qayda var idi. Ağciyərlərdən birini çıxarıblar deyirlər. Ağciyərlərdən birini çıxaranda onda necə olur kiçik qan dövranı? Kiçik qan dövranımız harda başlayır? Mən bir dənə şəkil çəkirəm bura qısaca təsvir edeyim sizə. Sol sağ mədədişdə başlayır. Bağışlayın. Sağ mədədişdə başlayır. Ağciyər kötüyü ilə başlayır. Baxın, bu çəkdiyim ağciyər kötüyüdür, görürsünüz. Sonra 2 dənə ağciyər arteriyasına belə ayrılır. 2 dənə ağciyər arteriyasına belə ayrılıbdır. Burada 2 dənə ağciyər vardı. Həmin ağciyərlərə gəlir qan gətirir. Baxın, 2 dənə ağciyərə qan gətirmiş olacaqdır. Görürsünüz. Burada sonra nə olurdu? Hər ağciyərdən də 2 dənə damar gəlirdi, tökülürdü. Sağ mədədişdə başlayır, sol qulaqçığa töküləcəkdi. Sol qulaqçığa töküləcəkdir. Amma 2 dənə damarının töküləcəkdir. Baxın, bir dənə damarımız budur. Baxın, bir dənə damarımız buradan gələcəkdir. Sağ ağciyərdən, bir də sol ağciyərdən gələcək. Bunları da tamamlayayım. Baxın, bir damar buradan gələcəkdir. Bir damar da, baxın, buradan belə çəkirəm, kənardan gətirirəm. Və burada 4 dənə damarın birləşdiyini görürsünüz. Bir dənə ağciyər kötüyü ilə başladıq. 2 ağciyər arteriyasına ayrıldı. Ağciyər venaları da 4 dənə gətirib tökür. Biri sağ ağciyərdir, tutalım ki, sağ ağciyərimizdir. Bir də sol ağciyərimizdir, sol ağciyərimizdir. Qısaca təsvir elədim sizə. Və buradan bir ağciyər çıxarlandı. Artıq bax, birini əlimindən gizlədirəm. Bir ağciyər yox oldu getdisə, burada damarların ikisi artıq məhv olub gedir elə bir. Yoxdur. Sol qulaqçığa 2 damar gəlib töküləcək. O kiçik qan dövranımızda oxşayacaqdır böyük qan dövranına. Ona görə də bunun sonrakı vəziyyəti olur 1-in 2-yə nisbəti. Baxın, bu qaydada olacaqdır. 1-in 4-ə idi, amma 1-in 2-yə oldu. Niyə belə olur? Çünki burada ağciyər kötüyü gəlir, bir dənə ağciyər arteriyası olur. Bu damarlar artıq çıxarılıbdır. Ona görə də 1-2 və 1-2. Yəni bu vəziyyət itir, bunu da gizlədirəm burada. Böyük ilə kiçik qan dövranının damar nisbəti eyni bərabərləşir. Hansı damarlarda adında dedik? Dedik ki, bir dənə ağciyər kötüyü ilə başladı. Sonra 2 dənə ağciyər venası ilə bitəcək. Çünki ağciyərlərdən biri çıxarılıbdır. Böyük qan dövranında damarlarını demişdik.
29-cu sual belə yazılacaqdı. 30-cu sualda nə deyir? Deyir ki, xəstə hansı orqanlar sisteminin strukturları qismən və ya bütövlükdə çıxarılıbdır? Yəni, ağciyərin birini çıxartmışıqsa, ağciyərinə bərabər damarlar da çıxarılıbdır oradan. Və xəstənin tənəffüs sistemində əsasən hansı toxuma qrupun kütləsi azalıbdır? İki dənə sual verib bizə. 1 və 2-ni deyib, müəyyən edib cavab vərəqində yazın. Birinci nə çıxarılıb onu tapmalıyıq. Hansı orqan sistemi? Ağciyər çıxıbdır, tənəffüs sistemindən itibdir 1. İkinci, qan damar sistemi də çıxıbdır, damarlar çıxarılıbdır. Üçüncü, hansı sistem deyirsə, damarların tərkibində əzələ sistemi də vardı, yəni sayı əzələlər var, onlar da çıxarılıbdır. Təbii ki, onların tərkibində sinir sistemi də vardı. Ona görə qan damar, tənəffüs, sinir, əzələ sistemləri çıxarılıb yaza bilərdik. Və deyir ki, xəstənin tənəffüs sistemində hansı toxuma qrupunun kütləsi azalıbdır? Təbiidir ki, hansı toxuma kütləsi? Bilirsiniz ki, ağciyər qovuqçuqları bir qatlı yastı epitelidir. Orada da qan kapilyarları vardı yenə. Qan kapilyarları da yastı epitel toxumadır. Epitel toxuması demək olar ki, azalacaqdır. Və alveolları əhatə edirdi epitel toxuması olan qan kapilyarları. Alveolun özü də yastı epitel idi. Ona görə də onlar asanlıqla difuziya ilə keçə bilirdi oksigen yastı epitel olduğu üçün. Bu qaydada demək olar ki, iki toxuma, bir toxuma qrupu yazacaqdıq ki, epitel toxuması əsasən kütləsi azalıbdır. 30-cu sualda bu qədər. 28-ci sual cavab kartı tapsam əgər, yenə də video yerləşdirəcəyim. Çox sağ olun, uğurlar arzulayıram.